Allah'ın məscidlərini iman edənlər yaparlar. Elhamdülillah bölgəmizdə, millətimizdə, özəlliklə Əhl-i Beyt sevənlərində camiyə və Əhl-i Beyt camisinə, camilərə büyük bir rağbət, büyük bir sevgi vardır. Ki özəlliklə Təkəlti köyümüzün İstanbul'da və digər bölgələrdə gerçekten büyük bir əməkləri, zahmətləri vardır. Bugün Zeynəbiyyənin təməlində Təkəlti fərdləri yatmaqdadır. Bu bir gerçektir. Onun için Təkəltiyə bir cami yapıl şu anda konusu isə geç qalınmışdır. Daha öncə olmalıydı. En azından oradaki İstanbul, Türkiye'deki olan Təkəltili, Zeynəbiyyədəki olan təməl Təkəltililərin təmsilən burada güzel bir camisinin olmasına her türlü maddi ve manevi destek vereceğiz, arkasındayız. Ve oradan, o yüksek yerden sesimizi bütün dünyaya Təkəlti Dağı adına ulaştıracağız inşallah.